Niye söktünüz yolunu alınmasın. Kesifler büyüğün kadın hanım? Ne günahın yesi? Çadır kurflar, Şemkir'in polisini, ne bileyim haran polisini, Neşe töküfler, abala söktü, yana garif söktü. Biz ölçüyü tercih edemeliyiz. Bizi kesin Ermenistan'a. Daha biz Ermenistan'a sığınacak Allah. Ha bu millet torpağın bir gazını vermedi. Ölenler kimler oldu ay bala? Kasıbın balaları, bir tane memurun balaları orada getdi mi? Ben sana prezident deysin ki hamı yumruk kimi olmalıdır. Düz bir işdədir. Ve sen niye bu bir milleti kırıştırsan? İki tane polisin kabağına kaskayı koyup da. Kadınların ayağı yalın. Ve senin karşına biz ayağı yalın çıxdıq. Eli yalın çıxdıq. Geldik dedik size kurban olun. Sizinle biz ne danıştık? Biz hiç ne demedik. Biz geldik ki ay kardeş birinci siyaneti qurursun. İkinci siyaneti qurma. Bunun üstünde bey qafıldan. O anası yerde kadının. Gözünü yaşardıcı atmaq olardı. Veyahut kadınımızı yıxıb yere, dubinka koyma deyip, Behman müəllim demeliydi ki, görünməz yerine çırıb. Mən kadının günahı neydi ki, məni bu günlərə qoydular. Baxın. Baxın. Göstərmirəm bədənimi. Bədəni o qaydadı. Bax günə qulağına. Sən neydi, rəng? Hacar, nəyə görə? Göz çektin mi? Neye göre bu iyidir? Neye göre sen şerefsizdin? Şerefsiz olmasaydın bu kadınlar senin anan idi. Bazın idi, balaların idi. Sen elə bir şerefsiz hərəkət eləməliydin. Çünkü senin elinde var idi o göz yaşarızdı. Senin elinde var idi o dibinka. Ancak biz əh yalın gəlmişdik. Əl yalın gəlmişdik. Sen neye göre o göz yaşarızdı yattın? He, gedə belə. Behman gedə bəli. Gedə bən kəndindən. Gedə bən Slavyanka kəndindən. Hə. Bəli. Biri gəldi bala, burdan başımla dəyəndə. Elə bildim dünya gözümlə çıxdı. O gözə sarcıcı var. Onun nə tərəfsə burdan başımla dəyəndə. Yerimdə çökdüm, onu da yıxdılar məni. Nə qaydılar ya qadınlarımız and olsun o bir Allaha. Çəkə bilməyiblər. Yıxdılar yerə dubinka qoyma. Behman ağardan yetirib deyir ki, görünməz yerlərinə çıxıb. Az olsun sana. Qeyrətin var idisə, balanı erməninin qabağına yollardı. Kasının balasını göndərməzdi. Ölünün balasını göndərməzdi. Nə qədər şəhidlər getdi, hamısı yetimlər, yazıqlar, saqırlar. Ay cənab prezident, baxmırsan mı sənin millətin nə gündəri? İki dənə polisin qarşısında əyəq yalın qırşlayıb tökür. Sən görmürsən bunu? Hara biz ictimailəşdirik? Nə tər elək? Artıq hamı bilsin. Bütün dünya baxsın buna. Biz bir qarış torpağımızı verməyəcək. Öləcək. Son damla qanımıza kimi vuruşacaq. Ancaq torpağımız verilməyəcək. Çünki torpağımız gəsdə. Biz öldük. Biz batdıq. Bizim gələcək yetişdirilmələrimiz var sizin qabağınıza alın. Sizin başınıza dolanır. Və bizim uşaqlar nəyinə dolansın? Şirkətə bizim uşaqlar gəsdirik. Heç qapısını aça bilmirsən. Şirkətin qapısında neçən nəfər axranalar dayanır. Bir dənəsi bizi içəri buraxırmış. Hamısı gəlmələr dişləyəm. Toydu milləti gəlmişdir. Ay şiştət bizlik döyür, ay qardaş. Qızıl mədəni səni döymüş. İştət kim işlədirsən işlət. Qızıl mədəninlə Allah özünə xeyir versin. Biz əyəqi yalın kətinin torpağına sənin işin yoxdur. Çıx bizim torpağımızdan. Gel siyanisi o kadar stepin düzleri var. Gel orada çek. Gel orada düzler. Bizim eriş top. Ya. Sen bana sual verirsen ki, bize sual verir ki, torpaq devletindir. Bəli, torpaq devletindir. Çok güzel deyir. Devlet verir ki, kertliyə, bu senin otlaq sahəmdir. Vermeyir ki, benim gelsin torpağımda siyanisi kursun. Ay başına dolanım. Olmaz. Bir karış torpağımızı, sizi kimi cavanlara canım kurvan. Ürəyim qurban, son damla qanımıza kimi, döyüş, vuruş, öləcək, öləcək. Torpaq verilməyəcək. Hər bir yerə bildirir. Şələ, biz bir dəqiqə çörək yeməyəcək, acıq, bax, səhərdən bura acıq. Ancaq onların yoldaşları qəşəh yerlərdə, bilirsən, neçə, 200 minlik maşında oturublar. Gözəl mənzərəli yerlərdə, keftə damaqdarlar. Ancaq bizim günümüzə bax. Biz də istəyirik elə bir yaşayış yaşayaq. Biz də elə, bizi ana doğmuyuz, bizi ana dünya gətirmiyik. Biz də ana balası döyürük, biz yerdən böyümüşük. Sən nə tər məmur? Dünən biz icranın binasına getmişik, gözəl bala. Əyəqi yalın, əli yalın, buradan tökülmüşük.
İcran ağır ikinci mertəbədən bizə üstdən aşağı baxır. Üstdən aşağı baxır. Gör bu cəmaatı nə qədər icra başçısı əxləyib ki, demir ki, bunlar yazıqdılar. Səhərdən acdılar. Bu yazıqlar bizim üstümüzə, mənim üstümə gəlsin. Xalqın atasısı icra başçısı nə deyilən şeydir? Və biz sənin qarşına gelir ki, ay icra başçısı, çıx bizi qəbul elə. Görək bunlar bizi nə səbəbə görə əyəği yalın kətliyi, qadınları, anası yerdə qadınları dübün qar çəkir. Göz yaşardıcı gözünü atır. Aça bilmir. Bədənlər yoxdur. Xəstək xəstəlindən bəlkə 20, indi bir ay içində 20 nəfər ölüb. Birini bir gün dəfələnəmiş ki, qardaş oğlu da məhləsinin başında xəstək xəstəliyi. Sümük xəstək xəstəliyi var. 18-ci nəfər gün basırılıb. Dünənləri xalq yığılıb, hamısı bir nəfər də genə ciyar xəstəliyi ilə xəstəkdir. Onu götürüb cəmaatın pulundan gəncə aparıblar. Dev əməliyyat olası, döylü malicə ilə nə gücümü çatacaq, onu eləcəyik. Dünənlərdə 6 nəfər həbs olunub, 6 nəfər, 6. 6, onun da birini 1500 manatla, o da 75 yaşı bir yerdə ilə, cərimə ilə bıraxıblar, 5 nəfərimizi hal-hazırda çər salıblar. Nəyin əsasında? Səz anasını döydülər. Nə xanımlara çıxardı dübün köylə, bizə lazım idi mi gətirib o kaskalları bura döymək? Ay, lazım idi mi? Bizim təhlükəsizliyimi təmin eləsinlər, bizim sağlamlığımızı təmin eləsinlər, ölü sahəmizi zəbt eləməsinlər. Biz heyvandarlıqla dolanırıq, ayrı bizim yaşayışımız yoxdur. Meyvələrimiz bar gətirib başında qurur. Səhləyib bir belən olan kimi qurur dökülür. Qartov əkəri yəmələ gəlmir. Hamısı bu, bax, sıratanın əhəmiyyətidir. Körpələrimiz, iflis xəstəsi var, gelib araşdırıb baxa bilərsiniz. Görün, bir ayda, bir kətdən biz 18-ci ölümü bugün dəfin eləmişik. O bir ayda, hələ qış ölənləri demir, bir ayın içində. Hamısı ciyardan, xərçəkdən, başqa dolanın, bu qədər. Başçı bizə sual verdi, 11 il bundan qabaq har deydiniz. Bu göl qurulanda. Mən indi başlaya cavabımı çatdırım, qoy burada bəlkə televizirdə, bəlkə YouTube-da baxa görə. Orada bizə imkan verməli cavab verməyə. Cavab verməyə verir. Qayıtdı, qayıtdı, həmən sözü təkrarladı, ondan sonra çıxdı oradan. Sənin qadan alım, yaxsa yaxsa məni çək. Eşək dey canavar gəlir ki, yeməyə. Eşək qulağını bax, belə şapıldadır. Başa düşmüş canavardır. Bax, buradan tutanda bilib ki, canavardır. İndi bugün gördük ki, həqiqi canavardır. İndi başa düşmüşük canavar olduğunu, dünya elimizdən getdiyini, bizə yardım eləyin. Mənim bu sözümü də həmən başlaya çatdırın. Bax, həmən başlaya çatdırın ki, eşyəyirik qanmadıq. Bax, indi qulağımızı belə eləyirik. İndi buradan tutur. Bax, görürsünüz mü, bizim otlaq sahəmdir. Bu bizim malqaramızdır. Bizim örüş yerimiz buradır. Bax, bu tərəf olur. Birinci göldə. Bax, burada. Bax, bunların indi məqsədləri budur ki, 150 hektar yer. Bax, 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 bax. 10 arzanın yanından belə quruqunu götürüləcək. Bizim nə heyvanımızın çıxmağa yeri yoxdur. Nə otlaq sahəmizəlimizdən alır, bizim malqarayı harada saxlaq, bizim tələbimiz budur ki, birinci siyanit qurulub, ikinci siyanit qurulmasın. Bunlar da deyir ki, biz nə olur olsun, ikinci göl qurulmalıdır. 150 hektar yer getməlidir. Bax, bu haqqımızı biz tələb elə bilirik. Biz haqqımızı tələb eləyən kimi göz yaşardıcı ilə, ondan sonra dubin keynən, hamımız ayağa durmuşuq ki, bu torpağımız gəsdə artıq daha biz öldük. Bir yerdən bir qəpik gəlirimiz yoxdur. Başına dönəm, bu əxləri üzrə başçı bir sənə deyir. Deyir ki, mənim anam gedib qoyunu torbas. Deyirim, sənlə razıyım. Gətir mənə pul ver, mənim yoldaşım xəstəli pastildir. Mən də sənin anan kimi evdə oturub xanım arvad olmaq istəyirəm. Yalan deyirəm, düz deyirəm, gözəl bala. Və mən 5 dənə heyvanla dolanıram. 5 dənə malla dolanıram. Nə ilə dolanıram? Onda mən oğurluğa girim. Mən onda baş kəsməyə girib, nə qalmalıyıq? Biz millətin tələbimiz budur, gözəl balam. Bunu dünyalara çatdırın, ictimailəşdirin. Sizə canım qurban, ürəyim qurban.
Bir belen ərazi bizim elimizden gelir. Biz aksiyamızı devam edeceğiz. Biz de ikinci varına kurulmasının etirazını bildiririk. Biz de yaşamak istedik. Bizim Azerbaycan'da yaşamak hukukumuz yoktu mu? Biz devlet çevrişi etmirik. Biz devlete karşı çıkmırıq. Bizim tolkuz, bizi tehlikesizimi temin eylesinler. Heyvan ölçümüzü zevk edemesinler. Gelsin çekin görün ki heyvan ölçümüz. Heyvan mal kararlarımız ama olsa orada. İri boyumuzu, hırdığa boyumuzu. Yalnız bu söğüttür zamanını. 500 ahaliden çok ahalisi olan bir kendin bir tane ölü sahibesi var. Onda da ikinci varına kurulsa biz mef olduk. Bizim mef olmamızın karşısını almaktı bizim fikrimiz. Sağlığımızı korumaktı fikrimiz. Yıxıldıq, iki tane oğlanlarımız geldi ki beni kaldırmağa. Bəhman müəllim əmr verdi ki, kim irəli dursa oğlanlar da uşaqları tutun. Bizim 6 tane uşağımızı tuttular da apardılar. Ne sebebe göre? Oğurluq eləmişdi, yol kesmişdi, ne eləmişdi ki? Haqqını tələb eləydi. Ona göre sən əmr elədin ki, tut apar. Səhər-səhər qalxırıq ki, eşiyə çıxmağa. Zəhərin iyisi, nə tərdim, bədənimizə çökür. Ağzımıza, qara ciyarımıza, ağ ciyarımıza. Şey bizdə xərçək, vərəm xəstəliyi, ondan sonra oynaq xəstəliyi, bu gəlib qurulanır. Şey bizdə artıb. Bizim bir ayın içinde, 18 tane ölü vermişik. Bunun hamısı zəhərdir. Körpələrimiz, körpələrimizə ziyandır. Gələcəyin əskərləridir. Prezidentimiz deyir, əlimiz yumruq dəmirik. Yumruq dəmiriyə şax pulu verərdi. Zəhərli gölü qurmazdı burada. Onda yumruq vurardı ki, zəhərli gölü də yaratmazdı. İrəli girənə dəmir paltarda hazırlıqlı gəliblər. Onlar qarşı tərəf. Nə bilirdi ki, bizlərdən onlara daş atılacaq. Nə bilirdi? Kim olsa özünü qorumaq üçün atar da, o şiddətin qabağında özünü qorumaq üçün eləyib. O dəmir paltarda onlara heç nə olmadı. Ancaq yıxlanıb bunlar dəmir paltarında, onlara nə olmuşdu ki? Dəmir paltarında qayıtdılar, xanımları əzdilər, belə necə pis vəziyyətdə. Çəkilişlər var, çəkilişlər var. Çəkilişləri dana bilməzlər. Nəyi dansana da çəkilişi dana bilməzlər. Xanımlara qarşı. Bəli, rəisin mavri Bəhman. Müəllim yox, Bəhman da deyir ki, elə yer tapışırmam. Neçəsini də Bəhman deyir. Deyib ki, elə yerinə vurun ki, görsə də bilməsin. Bu nə qədər düzgündür? Xanımlara əl qaldırma hansı kitabda yazılıb? Xanımları taftama hansı kitabda yazılıb? Şəhid anası döyülür. Şəhid anası döyülür. Şəhidlərimizə qarşı beləyik biz. Şəhidlərimizə belə hörmətimiz var. Ha erməni, ha bunlar. Fərqi nə idi? Yəni erməni bunlardan bizi rahat öldürdü. Bilamiyot adıb öldürdü. Bunlar bizi istəyirsə, hər gün öldürdü. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.